Vətən müharibəsi şəhidi Famil Ağaşovun atası Vüqar Ağaşov vəfat edib. Şəhid atası bugün ürək tutmasından dünyasını dəyişib. Qeyd edək ki, şəhid Famil Ağaşov Cəllabat rayonundandır. O, Xocavənd istiqamətində gedən döyüşlər zamanı şəhid olub. Vətən uğrunda Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Allah rəhmət eləsin.